Mobil cihazınızın qeydiyyatını artıq MyGov ilə həyata keçirmək mümkündür. Üstəlik bunun üçün mürəkkəb prosedurlardan keçməyə də ehtiyac yoxdur. Sadəcə e-mail kodunu MyGov-a daxil etməklə qeydiyyatı rahatlıqla həyata keçirə bilərsiniz. Bəs bunu necə etmək olar? Gəlin addım-addım tanış olaq. MyGov-a daxil olaraq xidmətlər bölməsinə keçid edirsiniz. Buradan mobil cihazların qeydiyyatdan keçirilməsi xidmətinə daxil olursunuz. Açılan pəncərədə cihazınızın digər ölkələrdə işləməsinə qadağa olub-olmadığını və Azərbaycanda işləyəcəyini yoxlamağınız xatırladılır. Davam et düyməsini sıxaraq cihazınızın növünü seçirsiniz, e-mail kodunu və əlaqə nömrənizi qeyd edirsiniz. Daha sonra müvafiq dövlət rüsumunu ödəyərək prosesi tamamlayırsınız. Beləliklə cəmi bir neçə addımla mobil cihazınızı rəsmi şəkildə qeydiyyatdan keçirərək ölkə daxilində problemsiz şəkildə istifadə edə bilərsiniz. Artıq mobil cihazlarınızın da rəqəmsal gələcəyi buradan başlayır.